Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Daxili İşlər Nazirliyi Azərbaycan bayrağı ilə maşın silən şəxslə bağlı açıqlama yayıb oxu azın sorğusuna cavab olaraq Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, məsələ ilə bağlı araşdırma başlayıb. 13:40 Azərbaycanda taksi sürücüsü avtomobilini Azərbaycan bayrağı ilə silib. Bununla bağlı video sosial şəbəkədə yayılıb. Görüntülərdə orta yaşlı kişinin əlindəki bayraqla maşının üzərindəki tozu və avtomobilin dövlət nişanını silməyə yer alıb. Videonu izləyənlər baş verən bu hadisəni qəzəblə qarşılayıblar, oxu az həmin görüntüləri təqdim edir.